Hər vaxtınız xeyir, dəyərli dostlar. Ölkənin ən rahat ailə sağlamlığı proqramının canlı yayımı başlayır. Və bugün elə-belə bir tarix də deyil. Bugün bizim günümüzdür, sözün əsl mənasında. Sonanın, mənim və digər həmkarlarımızın, bütün bu televiziyada çalışanların və digər televiziyalarda çalışanların, eyni zamanda radiolarda çalışanların televiziya və radio günündə sizi salamlayırıq. Səhər, əslində, biraz salamlaşmışdıq, danışmışdıq. Bizim səs rejissoru deyir ki, mənim də günümdür, onun da günündür. Deməsən, səsini kəsəcək. Hə, burdan bağladı və səlam da, yəni. İşimiz onun əlindədir. Mən kadr arxası artıq bayramımı qeyd elədim. Salamlarım buradan qabaq, görmədi tamaşaçılarımız. Hər vaxtınız xeyir olsun deyirik, uğurlu gün arz edirik. Bugün də Yaşama Güzəldir öz missiyasından kənara çıxmayacaq. Sağlamlığınızla bağlı suallarınızı cavablandırmağa çalışacaq. Əgər suallarınız yaranarsa, buyurun ünvanlayın, canlı yayımlayıq. Həm ölkəmizdən, həm də ölkə xaricindən bizi rahatlıqla yığa bilərsiniz. Zənglərimiz tamamilə ödənişsizdir. Sizi eşitmək üçün şansımız var. Elə indidən etibarən artıq canlı efirimizin nömrəsi aktivdir. Bugün nədən danışacaq? Çox zərif olan və həssas olan orqanımız gözlərimizdən danışacaq. Gözlərdə kataraktın yaranması və müasir üsullarla aradan qaldırılması, əgər katarakt varsa, burada gözləmə üsulu seçilirmi, yoxsa artıq bu tarixə qovuşdu, buna da toxunacaq. Bir sözlə, kataraktla bağlı nə sualınız varsa, gözlə bağlı nə sualınız varsa, zəng vurub soruşa bilərsiniz. Gülşən xanım vaxtdırmətən dəvət eləyə buyursun, gəlsin. Oftalmoloq cərrah Gülşən Dikmən Azərbaycan Tibb Universitetini bitirib. 2007-2008-ci illərdə Akademik Zərifə Əliyeva adına Elmi Tədqiqat Göz Xəstəlikləri İnstitutunda həkim interna, 2008-2010-cu illərdə Türkiyə Kocaeli Universiteti Göz Xəstəlikləri Kafedrasında asistent kimi çalışıb. Hindistanda kataraktanın fokoemulsifikasiya üsulu ilə cərrahi müalicəsi, ağırlaşmış kataraktanın fokoemulsifikasiyası, akuloplastik cərrahiyə və trabekulektomiyə ilə glaukomanın cərrahi müalicəsi, Türkiyədə eksimer lazer, həmçinin crosslinking, Rusiyada vaxtından əvvəl doğulmuşların retinopatiyasının lazer müalicəsi üzrə kurslar keçib, 5000-dən çox əməliyyat edib. Xoş gəldiniz. Siz burada görməyə çox şadıq. İlk dəfə bizim qonağımızsınız. Bəli, ilk dəfə. İlk dəfə bizim komanda ilə tanış olursunuz. Bəli. Və işdən əvvəl gördüm ki, artıq belə deyək edəm. Dostlaşmışsınız. Dostlaşmışsınız, hə. Hər vaxtınız xeyir olsun, doktor. Hər vaxtınız xeyir olsun. Əslində, katarakt göz xəstəliklərinin arasında ən məşhur olanıdır deyə bilərik. Yəni, sıx-sıx görülən, bilməsələr, belə katarakt barəsində insanların bir xəbəri var. Katarakt daha çox yayılandı mı? Ən çox yayılan göz problemi kataraktdır mı? Ən çox yayılan deməkdən ziyadə cərrahisi ən çox icra olunan xəstəlik desək daha doğrudur. Hətta göz xəstəlikləri içərisində cərrahi yolundan ilk əməliyyatı başlayan problem budur. Bəli, ilk zamanlarda təbii ki, köhnə metodlarla gözün mirvarisini gözün dibinə ataraq bunu əməliyyat edirdilər. Linzanı vururdular və gözün dibinə düşürdü. Yəni, o qarşıdakı maniyə aradan qalxdısa görsün deyir. Təbii ki, bir müddətdən sonra pasiyent görməsini itirirdi, ancaq bir neçə ay görürdü. Amma belə bir ibtidai formada eləyirdi. Amma bu gün təkmilləşib, çox gözəl formada kataraktın cərrahi müdaxilələri aparılır. İndi prosesin tərsidir, çıxardırsınız. Bəli, içəriyə göndərdi, indi çıxardırsınız. Sünni olaraq başqa bir linza yerləşdirilib. Müalicəsində danışacaq bu barədə. Doktor, gəlin səbəblərindən bir qədər danışaq. Adətən səbəblər də önəmli olur. Bir də burada gözləmə mövqeyi. Məsələn, hamımız katarakt problemi yaşayacaq. Niyəsə bunu tarixi qoşdura bilmirik. Hamımız yaşayacaq. Mən də yaşayacağam. Əvvəl dedik ki, hamımız yaşayacaq. Gördük ki, bizim üzümüz pis olur, sonra da mən də yaşayacaq. Yəni, narazı olmayacaq. Hamımızı gözləyir. Kataraktın növləri müxtəlifdir və yaş gəlmə qrupları da müxtəlifdir. Körpələrdə yaş gəlinən, rast gəlinən kataraklar var. Bunlar anadan gəlmə kataraklar deyirik. Uşaqlar doğduğu zaman katarakla doğulurlar və inkişaf səviyyələri müxtəlif olur. Uşaq anadan gəlmə görmür və yaxud da bir neçə il keçəndən sonra görməsini tamamən itirir. Vizual bildirir mi uşağa baxanda? Uşağa baxanda valideynlər bunu necə bilirlər? İndi çox populyardır, uşaqların şəkillərini çəkir. Hamının evində telefon var. Telefonda flash ışığını açıq qoyduğunuz zaman uşağın şəkilini çəkərkən göz bəbəklərindən qırmızı refleks alınmalıdır. Normalda mı belə olmalıdır, yoxsa kataraktan? Normalda qırmızı refleks olmalıdır. Əgər bir və yaxud da hər iki gözündə qırmızı refleksi görmürsünüzsə, bu kataraktın və yaxud da digər hər hansı bədxəstəli bir xəstəliyin əlaməti ola bilər. Bir daha deyirik, valideynlər, uşağınızın, yeni doğulan uşağına əgər şəklini çəkirsinizsə, telefonda çəkdiyiniz şəkildə onun gözlərinin ortası qırmızı deyilsə, bu artıq problemdir. Amma işıqla çəkilən?
Bu önemlidir, ışıqla çəkinə. O qırmızı ışığı niyə görürük? Bu onu deyin də. Gözümüzün optik mühitləri şəffafdır. Aha. Buynuz qışamız ən öndə yerləşir, şəffafdır. Mirvarimiz onun arxasında yerləşir. Normalda şəffafdır. Şəffaf olmadığı zaman katarakta deyirik, mirvari suyu deyirik. Aha. Onun arxasındakı bütün toxumalar şəffafdır və ışıq bu şəffaf mühitdən keçir və gözümüzün dibinə düşür. Beləliklə, biz aydın görüntü ala bilirik. Bu mühitlər şəffaf olduğu üçün ışıq əks olunanda gözümüzün dibinin rəngi qırmızıdır. O qırmızı refleksi biz görürük. Tam arxa divarın biz belə deyə, əksini görürük, eləmi? Yəni, buranın əksini görürük. Bu mühitlər şəffafdır, ışıq buradan keçir. Və burdan əks olunur. Yaxşı, mən sizdən bir şey soruşuyorum, sözünü unutmayın. Bəzən belə kollektiv şəkillərdə insanların yarısının gözü belə qırmızı düşür, yarısı düşmür. Deməli, düşməyənlərdə problem var. Xeyr, düşməyənlərdə problem var demək deyil. Şəkil çəkən zaman gözünün dibi qırmızı görsənə insanlar çoxu zaman direkt olaraq ışığa baxan şəxslərdir və onların bəbəklərinin ölçüsü digərlərinə görə daha genişdir. Deməli, gözü qırmızı şəkildə gözü qırmızı düşən insanlar belə insanlardır. Yəni, düşməyənlərdə problem eləməsinlər, bu təkcə uşaqlara aid dələlik, eləmi? Düşməyənlərdə problem olma ehtimalı var. Amma bu o demək deyil ki, onların hamısı problem edir. Bəzən də, doktor, burada nəinki ya rəngin düşməməsi ya da qırmızı olmasa, bəzən də ağ olduğunu görürük. Ağ olduğunu gördüyünüz zaman artıq katarakta əmin ola bilərsiniz. Aa, ağ görürsə deməli artıq katarak var. Yəni, ağ da prinsip olaraq belə deyə edə. Göz çəkə bilərim, oftalmolog ordayanım, mən çəkirəm. Mən çəkirəm, rəssamlıq. Adama deyilir, sən arda bilirsən. Dur, asistentliyi eləməyə öyrəşib artıq. Yaxınlaşın siz də zəhmət olmasa. Demək, mən o əlifədə bizim telefonu... Siz buyurun çəkin, məndən daha yaxşı çəkəcəksiniz, əminəm buna. Bizim telefonumuzu mən xatırladım. Sualınız varsa, əgər siz özünüzdə katarak ya da hər hansı bir göz probleminin olduğunu düşünürsünüzsə, həkimimizin dediyi kimi, sizin fotolarda, flaşə baxmağınıza baxmayaraq, gözünüz qırmızı düşmürsə, diqqətli olun, biz sizin suallarınızı cavablandırmağa hazırıq. Ekranda telefonlar var, həm bizə zəng vura bilərsiniz, 585-35-15, ölkənin hər yerindən pulsuzdur. Digər tərəfdə həkimimizin telefonu var ki, ola bilsin ki, efirə sualınızı vermək istəməzsiniz, birbaşa həkimlə əlaqə saxlayaraq sualınızı birbaşa ilə Gülşən xanımın özünə ünvanlaya bilərsiniz. Bax, görürsən, yəni, avtoma olduğum göz çəkməsi ilə mən göz... Təsəvvürüm var, mən ayrı şey. Mən belə yumru bir şey çəkirdim və salam, yəni o mənim üçün gözdür. İndi bunun göz olduğunu düşünsək, bəbəyimiz normalda qara rəngdə görsənir. Əslində, bu boşluqdur. Fundusumuz, gözümüzün içərisi, o dairə, kürə şəklində olan, əgər ki, ışıq əks olunmasını biz görmürüksə, onu biz qara boşluq şəklində görürük. Bunun kənarında olan isə quzehli qışamızdır. Normalda hərəkətlidir, diafragma funksiyasını görür. O diafragma gözümüzün içərisində girən ışığı tənzimləyir, gündüz və gecə görməmizi tənzimləyir eyni zamanda. Bu, ən ideal pişiklərdə işləyir. İnsanlarda ən ideal işləyir, əmin olabilirsiniz. Onlarda amma vaxtı da bilmək olur, gün ortada düppədüz olur. İnsanları müşahidə eləsəniz, bu diafragmanın əslində nə qədər mükəmməl işlədiyini görəcəksiniz. Elə mi? Çünki 360 dərəcə mükəmməllikdə işləyir. Heyvanların çoxunda bu 360 dərəcə deyil. Aydındır. Burada bir yarıq var. İnsanlarda da bəzən olur bu. Pişik göz deyilir el arasında. Biz buna iris kolobomu deyirik. Bu problemdir artıq. Bəli, bu artıq xəstəlikdir. Burada da qara formada görsənir və yaxud da şəkil çəkəndən burada artıq ışıqlanır. Belə uşaqları görürük sıx-sıx. Ciddi bir problem deyil. Sadəcə problem budursa, ileri yaşlarda da cərrahi ilə tamamən təmir olunaraq ortadan qaldırıla bilir. Görmətliyini tənzim etmək üçün. Həm mütləqdir mi? Deyil. Mən fikir yayındırmayayım mövzudan. Sadəcə o maralı gəldi, o quzehli kişanın şeylərdə daha çox uşaq vaxtı belə baxırdı. Görünür sadəcə, evet. Gün orta vaxtı belə xət kimi olurdu. Deməli, insanlarda əgər buradan baxanda tam bəbəkdən arxa tərəf qara görünürsə və ki, görünməlidir, deməli, bir problem yoxdur. Bəli, bu normaldır. Ağ gördüyünüz zaman artıq gecdir. Artıq problem daha ciddidir. Buna deyirik ağ katarakta. Ağ görünərsə? Bəli. White cataract deyə bir diagnozumuz var vizual olaraq və cərrahi zamanı da bunlar çoxu zaman entümesan cataract və cataractı xüsusi bir ağırlaşmış formasıdır. Bir diagnoz qoyuruq. Xüsusi bir taktika tələb eləyir. Ağır cataractlar siyasındadır. Əməliyyat sürəsini uzadır. Cərrahdan profesionallıq tələb eləyir. Təəssüf ki, Azərbaycanda bundan çox rastlaşırıq. Uşaqlar. Böyüklər. Böyüklər. Uşaqlarda
zaten ağ olur. Uşaqlarda ağarması normaldır. Artıq uşaqlarda niyə olur ki? Anası doğru mu yemir ya da nə bilim irisi olur, nədən olur? Uşaqlarda əmələ gəlmə səbəbi adətən virus infeksiyalarıdır. Çox zaman da torç infeksiyaları dediyimiz bu qrup var. Hamiləliyin məşhur torç infeksiyaları, bəli. Bu infeksiyalara məruz qalan xanımlarda hamiləlik zamanı, özəlliklə ilk 3 ayda uşaqlarda beyin və gözdə problemlərlə qarşılaşa bilirik. Deməli, belə infeksiyalara məruz qalan xanımlar uşaq dünyaya gətirəndən sonra onun müayinəsi daha ciddi aparılmalıdır. Mümkün olduğu qədər olmamalıdır. Doktor, çox üzr istəyirəm, bu artıq neonatoloqun mu üzərinə düşür, yoxsa valideyn burada bir uşaq oftalmoloqu cəlb eləməlidir? İlk öncə hamiləlik düşünən bir qadın bunları yoxlatmalıdır. Öncə özü. Varsa, heç bir şəkildə hamiləlik düşünməmək lazımdır. Çünki əmin olun ki, xəstəliklər olan bir uşaqla sonradan əziyyət çəkmək ana üçün, ata üçün çox çətindir. Daha çətindir. Elə uşağın özü üçün. Çox çətindir. Uşaq xatırlamır belə, ancaq valideynlər mənəvi əzab çəkilir. Onları hər dəfə müayinə gətirdikcə. Varsa artıq, hamiləlik varsa və bunu öyrənə bilərsə, doğuşdan həmən sonra zaten kontrol olunmalıdır. Neonatoloqlar ilk olaraq uşaqların bəbəyinin ışıq refleksini kontrol edirlər zaten. Hani qırmızı refleks alınır mı, alınmır mı? Amma yenə də uşağın ilk bir yaşında qırmızı refleks olmasına rağmen kontroldan keçmələri məsləhətdir. Çünki bu infeksiyalar katarakta ilə yanaşı, digər başqa göz və beyin problemləri ilə ağırlaşa bilirlər. Deməli, biz növləri sadalayanda birinci dediniz uşaqlarda olan katarakt, sonra və digərlərini sadalayaq? Sonra gəlir gənclərdə, yaşlara görə ilərləsək əgər, gənclərdə meydana çıxan kataraklar dərman maddələrinin istifadəsindən tutun travmalara qədər geniş bir spektrə sahib. Dərman maddələr. Bəli. Xüsusilə də hansılar doktor, tərkib olaraq? Kortikosteroidlər dediyimiz bir dərman qrupu var. Bunlar hormonlardır. İstifadəsi çox yayğındır. Hətta bir çox xəstəliklərin tədavisində yeganə seçənəkdir. Başqa yol yoxdur. Təəssüf ki, buna bağlı olaraq istifadəsi kataraktın xüsusi bir növünə əmələ gətirir. Hətta pasiyentə baxanda həmən sual veririk ki, siz kortikosteroid istifadə edirsiniz, yoxsa yox? Aydındır. Belə insanlar çoxmu var? Çoxdur. Gənclərdə katarakt. Çoxdur. Hormonal dərmanlardan dolayı yaranan katarakt. Bəli, kifayət qədər çoxdur. Demək olar ki, indi müraciət edən şəxslərdə kataraktı sadəcə yaşlılarda görmürük. Yaşı çox cavanlaşıb kataraktın. Bütün yaş qruplarında artıq anadan gəlmə varsa bu. Həmən-həmən. İndi biraz üzü yuxarı gedirik yaşlılar, yaşlı insanlarda. Daha doğrusu, olması lazım olan vaxtında da adətən müəyyən bir yaşdan sonra normal qəbul edirlər. Heç bir yaşlı şəxs bunu olması lazım olaraq qəbul etməyəcək. Özü eləməyəcək, amma siz elə deyirsiniz adətən. Avtomologlar elə deyirlər adətən. Hətta əmin olun ki, onlar gənc şəxslərdən daha yaxşı görmək istəyirlər. Təbii. Hətta ən məmnuniyyətsiz hasta qrupu deyəlim, onlar yaşlıları çox olan insanlardır. Məsəl üçün, insanlar var ki, gənclər 60% görmə əldə etdikləri zaman sorunlarını anladıqları üçün bundan çox xoşbəxt olurlar. Amma 100% görən yaşlılar var ki, bundan məmnun deyirlər. Daha fazlasını gözləyirlər. Yəqin o yaşın gətirdiyi kriteriyalarda artıq qəbul eləmək istəmirlər. Bir də yaşlılarda meydana gələn kataraktan bədənin digər sistemi xəstəlikləri ilə bağlı problemləri olur. Burada artıq problemimiz sadəcə katarakta deyil. Aydındır. Yəni, yaşlı insanın ikincili olaraq ya da ikinci olaraq xroniki xəstəlikləri ola bilər ki, şəkərli diabetdən tut o qədər xəstəlik var ki... Onkologiya qədər. Yəni? Bunların hamısı təsir göstərir. Aydındır. Və cərrahi taktikamıza hər şey təsir göstərir. Katarakta belə düşünün. Bir gözdə icra edə biləcəyiniz ən asan, ən rahat əməliyyatdır. Eyni zamanda ən çətin əməliyyatdır. Katarakt. Biz burada həkimlərlə o qədər katarakt barəsində danışırdık, biz həvəslənirdik ki, özümüz də yerdə katarakt əməliyyat eləyəcəyik, indi siz deyirsiniz, çətindir. Çətin tərəfində deyər sizə zəhmət olmasa. Tam ağırlaşandan sonra, bayaq doktorumuz danışdığı müddətdə artıq o sualıma haradasa cavab almış oldum ki, o gördüyümüz ağ görünüş yaranıbsa, yəni gözləmişiksə, gözləmə mövqəyi seçmişiksə, vəziyyəti ağırlaşdırmışıq. O vəziyyətə gəldiyi zaman, şimdi gözümüzün içərisində lens. Əzəbət bundan yedir də. Aha, yəni qüzəhli qişanı götürdük önlən və lensimiz qaldı. Bunun gözümüzün içərisində bir bağları var. Yəni, havada dayanmayıb. Bu bağlar lensimizi olduğu yerdə möhkəm saxlayır. Və biz cərrahi etdiyimiz zaman gözün içərisində giririk. İnsanların lazer dediyi, bizim focal emulsification dediyimiz bir alət var. Onun ucu ilə və digər alətimizlə köməkçi üçün
Biz girəndə bu linzanın... Dur, gəl, özür istəyirəm. Əməliyyatı burada yarımçıq saxlayaq, reklama çıxacaq. Ha, tamam. Reklamdan sonra əməliyyatı davam edək. Qısa bir reklam fasiləmiz olacaq. O ərəfədə gözündə problem olanlar, katarakt olanlar, övladının gözündə problem olanlar, hər kəs sualınızı eşitməyə hazırıq. 585-35-15 sizin üçün hər zaman və tam ödənişsiz bir telefon nömrəsidir ki, buyurub sualınızı canlı yayımda həkimimizə ünvanlaya bilərsiniz. Bugün Gülşən xanım gözlə bağlı bütün sualları aydınlıq gətirməyə çalışacaq, vaxtımız çərçivəsində, amma əsas müzakirə mövzumuz kataraktdır, qısa reklam fasiləsi. Biz müzakirəmizə davam edirik, katarakt mövzusunu müzakirə edirik. Gözlərdə o gördüyümüz mirvari suyu dediyimiz mirvari görünüşü alınan bir problemdən danışırıq. Yəni bunun rənginin tüntləşməsi belə deyək, bunun. Hə, kadrıma keçir. Xüsusilə də bu müasir dünyada, müasir tibbdə necə müalicə olunur? Və gözləmə mövqeyi burada vacibdirmi? Adətən insanlar düşünürlər ki, qoy gözləyək, o ağ görünüş tam yaransın. Yetişsin deyirlər adətən. Yəni, katarakt nəyə yetişdirir axı? Gülşən xanım katarakın yetişməsi söhbətində gülməklə reaksiya verdi. İndi həmin o reaksiyanı sözlərinlə təsdiqləyəcək ki, niyə yetişdirmək olmaz? Və cərrahin daxilədən danışırdıq. Onu yetişdirirlər bizi əziyyətə salmaq üçün. Həqiqətən sizi əziyyətə salır, elə mi? Bu əməliyyat vaxtı əziyyətə salır. Çox əziyyət salır. Əməliyyat dediniz, bayaq reklamın əvvəl siz orada prosesi izah edirdiniz. Biz söhbəti orada dayandırdıq, keçdik reklama qaydaq, bir dənə onu izah eləyin, xahiş edirik. Və niyə əziyyətə salırlar? Bu linzanın bağları ki var, bu ağarmış kataraklarda bunlar xüsusilə zəifləməyə başlayır. Biz təzyiq göstəririk əməliyyat sırasında. Yəni orada linzanın möhtəviyyatını bu lazer deyək dırnaq arasında. Ultrasonla parçalayırıq və burdan çıxarırıq. Yəni, bütün halda çıxarmırıq. Aspirasiya edirik. Belə olan zaman bu bağlarda titrəşim əmələ gəlir. Bu ultrason bir titrəşim əmələ gətirir. Bağlar sağlam deyilsə, bağlarda qopma meydana gələ bilir. Hətta bəzən pasiyentlər gəlirlər, bu bağların bir qismi artıq qopub və yaxud da yarısı qopub. Bu da xüsusi tədbirlər görməyə tələb edir. Necə hiss edirlər ki bunu? Onlar onu hiss eləmirlər, onu biz hiss eləyik. Özəl bunu hiss eləmirlər. Yəqənə şikayət odur ki, doktor, mən görmürəm və əməliyyatdan sonra çox yaxşı görmək istəyirəm. Doktor, yeri gəlmişkən, burada narkoz filan olmur, eləmi? Adətən seçənək deyil. Bunu yerli keyləşdirilməklə edirik, damcı ilə, tamamen gözü keyləşdirir. Əgər ki, pasiyent zamanında gəlibsə, çox gecikmiş və ağırlaşmış kataraktı deyilsə, cərrahi sürəsi qısadır. Bəzi saniyələr səsləndirdilər ki, saniyələr bundan bahsetmir. Afosla səslənir biraz. Bundan bahsetmir. Yox, adətən eksimer lazerdə saniyələr daha çox. O belə saniyələr deyil. Yəni, burada biraz şişirtmələr olur, amma... Orada belə hızlı bir cərraham və bir göz üçün 2 dəqiqənin üzərinə çıxır vaxt sürəsi. Çünki sadəcə lazer müddəti deyil. Saniyələr müddəti edərkən, bu lazerin müddətindən söhbək edir. Cərrahinin yox. Tam proses daha uzun davam edir, elə mi? Katarakt bu kateqoriya daxil deyil. Burada çox həssas işlərimiz var. Xüsusilə də ağırlaşıqda. Siz bunu burdan çıxardırsınız, amma bunu bütün çıxartmırsınız. Bunu əvvəzi parçalayırsınız. Bəli, bölürük. Bu hissələri parçalayırıq. Yetişəndə o bərk mi olur? İlk öncə bərkiyir. Tam bir daş bərkliyinə gələn kataraktalar var. Bəzən rast gəlmişəm bir neçə dəfə sən. Fako Amplification aparatı ilə onu bölmək mümkün olmur. Fakonun bir gücü var. Artırmaq zorunda qalırıq. Artırırıq gücünü, onu parçalasın deyə. Amma bir yerdən sonra da artırmaq olmaz, çünki üstdə toxuma var. Ona zərər verəcəyik. Dolayısıyla bir yerə dayanmaq zorundayıq və klasik cərrahiyyə keçmək zorunda qalırıq. Yəni, kəsib çıxartmaq? Bəli, komple çıxardırıq. Parçalamadım. Yəni, buraya qədər... Bizi məcbur eləyən sərtlikdə olanlar var. Bu mərhələni keçəndən sonra əriməyə başlayır. Əriməyə başlayanda qara su dediyimiz, hər kəsin qorxulu rəyası olan problem pasiyentlərin başına gəlməyə başlayır. Deməli, katarakt sonra qlaukomaya çevrilir. Bəli, ikinci il olaraq qlaukomaya çevrilir. Mütləq yox. Yəni, nəinki kataraktı, yəni mirvari suyunu gecikdirməni sizin xeyrinizə olar, tam tərsinə hələ bir də daha ciddi fəsada yol açar, körlüğa doğru aparar. Yəni, qlaukoma deyilən, qara su deyilən xəstəlik gözün təzyiqinin artması və bunun yanında gözün ölməyə başlamasıdır. Kənarlardan, mərkəzə doğru yavaş-yavaş görünüşün itməsi. Sıxır gözünə inir, başa onun təzyiq yaradır. Çünki maye sirkulyasını pozur. Mirvari su olur, qara su. Körüyü, biraz dişi körüyü. Və artıq deyirik inoperable. Yəni, əməliyyat olunması mümkün olmayan, daha doğrusu, teknik baxımdan mümkün olsa belə görmə nəticəsi verməyən.
Yaxşı, o söz söhbətlər hardan gəlir ya? Deyirlər ki, məsələn, yetişdirir, mütləq yetişdirmək lazım. Bu keçmişdir. O vaxt daha rahat idi. Deyirəm, yetişdirəndən sonra onu çıxartmaq. Deyirəm ki, sizə ki, bəlkə yəndə ki, bunu belə çıxarırıq. Bəli, çox rahatdır. Oradan onu çıxarmaq çox rahatdır. Nə qədər yumuşaqdırsa... Elə çıxarmaq çətin idi. Ekstrakatla çıxarmaq çətindir. Focal emulsification üçün bir o qədər uyğundur. Çox yumuşaq katarakları da zaten əməliyyata götürmürük. Əməliyyatda göstərişlər var. Pasiyentin görmə faizi, mirvari suyun inkişaf mərhələsi, xüsusi bir klasifikasiyası var bunu dəyərləndirdiyimiz. Çünki mirvari suyun növləri çoxdur və hər bir növ üçün bunun bir klasifikasiyası var. Və pasiyentin gözünün daxili təzyiqi artmağa başlayıbmı, risk qrupundadırmı, deyilmi, gözünün dibi üçün təhlükə daşıyırmı, daşımırmı, başqa problemlərimiz varmı? Deyəlim ki, şəkərli diabeti olan bir pasiyentdir. Bəli. Onun gözünün dibində bir sürü işimiz var. Katarakta bizə mani olursa, artıq kataraktın artmasını gözləmirik o pasiyentlərdə. Götürürük və əsas işimizi görməyə başlayırıq. Hansı xəstədə gözləyirsinizmi? Gözlədiyimiz pasiyentlər, bunlar görmə faizi 50%-nin üzərində olan pasiyentlərdir. Göz daxili təzyiqi normaldır, görmə 50%-nin üzərindədir, pasiyentin sosial həyatına mənfi təsir göstərmir və 3 aydan bir düzənli kontrollarına gəlir ki, ağırlaşmış olsa hər hansı bir mərhələdə tez müdaxilə edə bilək, bu pasiyentlər gözləyə bilirlər. Bəzən elə pasiyentlər olur ki, 70% görməsi ilə razılaşmış, onun sosial həyatına təsir göstərir. Bu artıq sosial göstərişdir, medikal göstəriş deyil. Məsələn, həkim deyir, mən deyirəm ki, gözləyə bilərsiniz istəyirsinizsə. Amma psixoloji olaraq onu narahat edir və belə narahat vəziyyətdə yaşamasına imkan vermirsiniz. Ya da yaşı cavandır, işini görə bilmir, onun üçün mani deyil, maşın sürür, ona mani olur. Adətən katarak iki gözdə bərabər mi olur, yoxsa tək-tək olur? İki gözdə də başlayır çox vaxtı. Sadəcə biri həmişə digərindən önə düşür. Birində miqdarı daha çox olur. Öncə biri əməliyyat olur, daha sonra zətən pasiyent bu birinin görməsindən məmnun olub da, o birindən həmən şikayət eləməyə başlayır. Gözləmə müddətləri adətən çox olmur. Bu birisi daha yaxşı görür. Yaxşı, deyək ki, məsələn, siz əməliyyatla onu oradan sovurduz, çıxartdınız. Onun yerinə sünisini qoymaq lazımdır. O prosesdən danışın, görək. Onların bahalısının, ucuzdusunun, Amerikaya, Efiopiya bıraxanın fərqi var mı? Ya da Trinidad Tobago'da bıraxılanın fərqi var mı? Yəni, bəzi yerlərdə belə ölkələr deyilər ki, bu Çindən gələndir, bu Amerikadan gələndir, bilmirik biz onu. Şimdi, lenslərin əsas özəllikləri onların optik özəlliyinə görədir. Linza hansı məsafəni bizə göstərəcək? Hə, hələ görməni də düşünürük. Hara qədər görəcəyik? Bəli. Çünki pasiyentin həyat tərzindən asılı olaraq onların tələbləri çox müxtəlifdir. Pasiyent deyir ki, mən oxumuram ümumiyyətlə, mən uzağı görmək istəyirəm, mən televizora baxıram. Aydındır, yaxına görmə önəmli deyil. Yaxına görmə önəmli deyil. Monofokal lenslər implantasiya edə bilirik. Bu sadəcə tək odaqlı lensdir. Pasiyentin uzaq görməsi var, yaxından oxuya bilmək üçün eynəyə taxmaq məcburiyyətindədir. Yəni, əməliyyatdan sonra eynəyə hazır olmalıdır. Bunu deyirsiniz ki, yaxını görə bilməyəcək. Kitab oxumaq üçün, hər hansı bir vərəqi yazını görmək üçün eynəyə istifadə edəcək. Mütləq, monofokal lensdir. Bu problem bir çox pasiyentin narahat etdiyindən lenslər gəlişdi. Bunların hal-hazırda multifokal və trifokal versiyonları var. Onlardan birazdan danışaq olarmı? Multi və tri. Prinsip etibarən, yəqin ki, burada həm də uzağı görə bilirlər, həm də yaxını görə bilirlər. Multi barəsində bunu düşünürəm. O birisi də yəqin ki, həm uzağı, həm ortanı, həm yaxını görürlər. Daha gəlişmiş versiyonudur. Elə mi? İmtihandan 5 alırıq. Evet. Bizim bir zəngimiz var. Anar bəy, işləri bir səhər vaxtınız xeyir. Salam, xoş gördük. Salam, xoş gördük. Gülşah xanım daha salamlayıram, siz də salamlayıram. Təşəkkür edirik. Mən Gülşah xanımla belə bir sualla müraciət etmək istəyirəm. Bu yaxınlarda mənim gözümdə demək üstdə dəhşətli dərəcədə belə qızartı əmələ gəldi. Qeyri-iş günü olduğu üçün yaxınlaşdım. Mənə dedilər ki, o qızartı təzyiqlə bağlı olub gözündə qızartı. Mən bilmək istəyirəm, o sonra çəkildi, bir 3-4 gün sonra çəkildi. O, Gülşah xanım, təkrar maniyə istəyirəm, gəlin, bir pis fəsat verməz o mənə. Yəni, nə məsləhət görərdiniz? Siz məsləhətinizi almaq istəyərdiniz, bir avtomolog kimi. Sualınız var mı, doktor? Bu, qızarıqlıq, qan ləkəsi şəklində əmələ gəlibsə. Soruşaq, necə idi? Hansı formalaydı? Anar bəy? Demək, bu göz bəbəyi yoxdur mu? Onun üst və alt tərəfi bəlkə şəkildə qızarmışdı. Yəni, belə bir laxta kimi idi, elə mi? Yoxsa qızarıq? Birinci dəfədir, birinci dəfə belə bir şey oldu məndə. Bu hissələrdə qızarıqlıq hissələmişsiniz o zaman.
damar şəklində mi, yoxsa sanki qan saçılıb? Qan. Qan saçılıb. Tünd qırmızı qan şəkli. Ancaq görməklə bağlı heç bir problemim yox idi. Aydın. Yəni, yaxını, uzağı normal görürdüm. Olar, mən bir dənə sual verim. Adət gün ərzində işiniz gözünüzü məcbur eləyəcək bir işdir mi? Yəni, dirəşib dayanırsınızmı gün ərzində? Nə, işiniz nədir? Yox. Çox rahat bir iş qrafikində işləyirəm. Tamam. Aydındır. Çox gözəl. Sadəcə qızarılıq olub, ağrı hissiyatı olmadan və görmə problemi yaratmadan keçibsə, çox da əndişələnməyə gərək yoxdur. Çünki tansiyon problemləri olan, yəni ki, təzyiq problemləri olan pasiyentlərdə bunlar yarana bilirlər və özləri də sorulub gedirlər bir neçə gün ərzində. Ancaq təkrarlayırsa, ağrı ilə müşahidə olunursa və yaxud da bir həftə və daha uzun sürə olursa, bu zaman mutlaka oftalmoloqa müraciət etmək lazımdır. Aydındır. Verdiyi əlamətlər sizin narahatçılığınız hansı yerə qədərdir və nə qədər təkrarlanması yalnız bu önəmlidir. Bir dəfə olub keçibsə, ciddi narahatlığa ehtiyacımız yoxdur. Hətta ciddi qan laxtaları ilə gəlirlər, belə böyük. Bəli. Bu cür pasiyentlərə heç bir dərman təyin etmirəm. Bu, konyunktivada olan damarların emboliyası ilə bağlı olur, yəni trombozu ilə bağlı. Onların əsas problemi qan təzyiqlərinin yüksək olmasıdır və qan laxtalanma sistemində problem olmasıdır. Hipertoniya. Gözün dibində olmadığı müddətcə problem deyil. Məndə uşaq vaxtı olmuşdu elə. Yəni gözlərim elə qanın içərisində idi. Uşaqlarda adətən özgürməkdən filan olur. Görünür uşaqlarda belə. Doktor, zəngimizdən öncə nədən danışırdıq? Kataraktda istifadə olan, daha doğrusu əməliyyatı zamanı istifadə olan linzalardan. Linzalar hansı məqsədlə tətbiq olunar? Yaxından olan problemini, yaxından görməni istəmirsə, bu linzi istifadə eləməyəcəyik. Okay. Şimdi linzamız, hansı ki bulanıb, o gözümüzün içərisindəki çox böyük refraktiv gücə sahib olan bir strukturdur əslində. İndi bunu daha sadə formada deyində yəni, zərbət olmaz. Bu bir sındırma gücü var. Yəni gözümüzün içərisində bir eynə kimi düşünün. Yəni ölçüsünün kiçik olmasına baxmayaraq çox ciddi bir böyütmə gücü var. Işıqları toplama gücü var. Biri buynuz qışamızdır, ən öndə yerləşən və biri də büllurumuzdur, gözümüzün içərisində yerləşən. Şimdi tamam, bulandı, biz onu çıxardıq. Sonra pasiyent nəyə görəcək? Bəli. Bu refraksiyanın nə yerinə yetirəcək? Bunu əvvəllər lens olmadığı zamanlarda müsbət 10, müsbət 12 kimi nömrəli eynəklər taxılırdı. Bir qalın eynəklər var idi. Siz bayaq əslində deyəndə ki, bunu vurub göz dibinə atırdılar. Düşündüm ki, bəs görmə necə olur? İndi sualıma cavab tapdım. Deməli, qalın eynəklər istifadə edirdilər. Və yaxud da eynək istifadə etmirsə, pasiyentin görməsi 1 metrədən əl hərəkəti və yaxud da barmaq sayımı ola bilər. Ondan çox olmaz. Aydındır. Tam görməsini əldə etmək üçün gözün üstündə içərisində mütləq linza qoyuruq. Şimdi bəzən pasiyentlərdə belə bir düşüncə yaranır ki, bu linza nəsə super kosmik bir şeydir və onlara mükəmməl bir görmə verəcək. Yox, bu sadəcə bir optik mühitdir. Aha. Əgər pasiyentin gözünün dibi görmə qabiliyyətinə sahib deyilsə, biz onu hansı linzana qoyuruq, qoyuq, bunun əhəmiyyəti yoxdur. Məsələnin optik tərəfini nə qədər siz sazlayırsınız, sazlayın, amma o digər tərəfi işləmirsə, sinir tərəfi işləmirsə, hissəsi görməlidir. O görməyəcək. Çünki bəzən pasiyentlərimiz olur, gəlirlər ciddi göz dibi xəstəlikləri ilə və yaxud da qara sudan optik siniri tamamilə atrofi olunmuş. Doktor, linza qoysaq, hani tamam qoyalım, amma görməyəcəksiniz. Çünki bu sadəcə bir optik mühitdir. Bu gözün sinir sistemi deyil. Sanki gözə bir eynək təyin edirik, amma gözün görmə qabiliyyəti yoxdur. Onda deməli, kimə təyin edirik o eynəyi? Vacib bir məqam var, oftalmoloqlar onda gözün bütün tərəflərini, hər yerini yoxlayıb, ondan sonra qərar verməlidir. Doktor vurguladı bunu ki, o insanların ikincili olaraq xəstəliklərini, xroniki xəstəliklərinin olub olmaması, bircə. Yəni burada əhəmiyyətlidir. İşte, bu gözləmək məsələsi ki var, bəli. Bu ağır anda gəlirlər. Bu bizim yetiştirib. Üçün bu bizim üçün ən böyük problemdir, çünki gözün dibini görmürük. Baxın birisinə. Bizim efirimizdə çox oftalmoloq qonağımız olub, burdan hamısını salamlayırıq, sizin həmkarlarınız. Məsələn, bir iki mövsüm bundan əvvəl həkimlərdən birisi mənə dedi ki, Murad, sənə eynəyə lazımdır. Yəni, mən hələ də eynəyə taxacağım gedib. Yəni, bu reallıqdır və mənim kimi hər kəs belə davranır. Böyle. Yəni, hələlik mən eynəyi yola verirəm, o insanlar baxır ki, hələlik görür də. Yəni, bir də göz elə bir orqandır ki, məsələn, o göz burada olsaydı, mən əməliyyatına razı olardım, göydə razı olardım. Burada da deyə, insan biraz belə çaşır qalır da, yəni çəkinir, qorxur biraz. Bir də biraz sinsidir. Görmə yavaş-yavaş azalır. Hissətdirmədən. Yavaş-yavaş. Pasiyent buna alışır. Alışdırır. Tam görməyəndə artıq dəhşət içərisində düşürlər.
Ya da gözünün birini bağlayanda dəhşətə düşür ki, mənim digər gözüm görmür. Mən onda dəhşətə düşmüşdüm özümdə. Birini bağlayandan sonra gördüm ki, mən bir gözüm zəif görürüm. Ona görə də adətən şəxslərə tövsiyə edirik ki, mütləqa bir gözlərini bağlayaraq görmələrini kontrol etsinlər və başqaları ilə müqayisə eləsinlər. Aha. Buradan bir daha səslənək. Yəni, gözündə heç bir problemin olmadığını düşünənlər. Belə bir testi özünüz evdə eləyə bilərsiniz. Məsələn, gözünüzü bir tərəfinə qarşısında əyləşib bizə baxarkən bağlayıb, eləyə bilərsiniz. Hə, bir tərəfi bağlayırsınız belə, o bir tərəfindən baxırsınız. Əgər ikisi necə də eyni formada sizə belə görüntü verirsə, nə xoş. Hı. Əgər ikisində də problem hiss eləyirsinizsə, onda nə xoş deyə bilmirik. Amma yəni istər-istəməz insan bir şübhə yaranır və həkimin yanına getməyə bir səbəbi olur. Zaten yaşlı pasiyentlər ən çox televizyon izlədikləri zaman yaşanan problemlərlə bağlı müraciət edirlər. Çünki bütün gün evdədirlər. İşte aparatına baxıram məsəl üçün işte. Hani gözlərini görmürəm, filetini görürəm amma. Hani üzünü seçə bilmirəm. Ha, bunlar hamısı şərtdir. Yəni ya da alt yazılar görsənmir, ya da kanalın emblemini heç bir şəkildə seçə bilmirəm. Ya da aparıcının səsini eşitməsəm anlamıram hansıdır. İndi reklama çıxacaq. Bizi görməsəz problem yoxdur. Reklam var. Qaydırıq reklamlardan sonra narahat olmayın. Müzakirəmizi davam kataraktadan danışırıq. Müasir müalicə üsulları, daha doğrusu cərrahiyyə metodları və burada istifadə olunan linzalar. Doktorumuz vurğulayır ki, insanların katarakt əməliyyatı zamanı görməsini də yaxşılaşdıra bilərik. Amma gözümüz görməyə imkan verirsə, o göz dibindəki damarlar, gözümüzün görməsini təmin edən o sinirlər qaydasındadırsa, bizim yanaşı olaraq başqa bir xəstəliyimiz orada öz işini görməyibsə. İndi mən sizdən bir şey öyrənmək istəyirəm. Kimsə gəldi və siz ora multifokal, monofokal, trifokal, doğru mu dedim? Doğru. O linzalardan birisini yerləşdirdiniz. O ya yaxını görür, ya uzağı görür, ya ortanı görür, ya hamısını görür. Yəni, deməli, bu onun ömürlük gözündə heç bir optik problemin olmayacağı mənasına mı gəlir? Ömürlükdür mü bunlar? Linzası baxımından olmayacaq. Linza ömürlükdür. Bəli. Onu bir dəfə əməliyyat edirik, bir dəfə implant edirik və bununla da bitir. Yəni, Allah uzaq eləsin, başına bir iş gəlməsə, travma olmasa... Təbii, təbii, bu hadisə edir sizdən. Qalacaq. Yəni, linzanı bir kərə implant edirik. Bəzi pasiyentlərə sual yaranır, deyirik. Deyirlər ki, iki ildən sonra çıxarırlar. Belə bir şey yoxdur. Birisi nəyə görə mən sual verdim? Məsələn, o orqanizmin yaşlanmasından asılı olaraq, yəni, həmin linzanın müəyyən dövrlərdən sonra böyük ya da kiçik olması problemi ola bilirmi? Məsələn, cavan yaşda yerləşdirilir. 18 yaşdan böyük şəxslər üçün belə bir ehtimal yoxdur. Hə, bədən artıq oturuşub. Bəli, çünki göz oxunun uzunluğu artıq artmır. Kiçik uşaqlarda, yəni kongenital kataraklarda yaşlarından asılı olaraq həftəlik əməliyyat etdiyim uşaqlar var. Uşaq 2 həftəlikdir, 1 aylıqdır əməliyyat edirik. Lensini, öz billurunu, bulanmış billurunu çıxarırıq və o uşaqlara eynək təyin edirik və yaxud da kontak lens təyin edirik. Gözün içərisində linza qoymuruq. Çünki gözün strukturu daha lens qoymaq üçün uyğun deyil. Və yaxud da uşaqda mikroftalm var. Hani bir sorun var lens implant etməmizə imkan verməyən. Və uşağın böyüməsini gözləyirik bəlli bir yaşa qədər və daha sonra lens implant edirik. Lens implant etdiyimiz zaman burada iki taktika var. Ya uşağın həmin zamanki ölçümünə görə lens implant edilir və daha sonra bu lens dəyişdirilir. Daha sonra dediyiniz neçə il olur adətən? 18 yaşından sonra. Böyümə dövrü? Mən biraz daha böyük lens qoymağı tərcə edirəm. Bu bilirsiniz, bir Azərbaycanlı üsulu da uşaqlara paltarı 3 razmer ölçü böyük aldırıb, yəni qutu kimi də demək məsələsiz. Yəni, eynək taxır, mənfi 3 nömrə. Amma 18 yaşına gəldiyi zaman nömrəsi 0-dır. Amma əslində burada bir tibbi olaraq bir məntiq var. Yəni, bir az böyüyünü nəzərə almaqla, onun gözünün inkişafını da diqqətə almaqla. Eynək taxır, görməsi yaxşıdır. Bunu həll edirsiniz. Və ikinci bir cərrahi keçirmir. Lens dəyişilməyi niyə sevmirik? Hani, sevən cərrahlar var, sevməyən cərrahlar var. Hani, burada cərrahların fikirlərinin ayrılıq göstərdiyi qütüblər var. Mən sevmirəm. Niyə? Lensi implant etdiyimiz yer öz billurumuzun kasasıdır. Bəli. O bir zərif bir klonka kimi düşünün. Çox zərif. Lensi onun içərisində implant edirik və bir süre sonra, bir neçə aydan sonra orada bərkir və yapışır. Çıxarmaq onu o qədər asan deyil. Və oranı zədəliyir. Zədəliyir zədən. Yəni,
kapsulu tamamen yırtma ihtimalımız var. Tüm bağları zedeleme ihtimalımız var. Ya sizin əks fikirdə olan həkimlərin səbəbləri nədir özlərinə görə? Həmin anda mükəmməl refraks almağa çalışmaq. Hə, görməlidir, görsün. Amma zədə tərəfini nəzərə alanda siz belə qənaətə gəlirsiniz ki, bunu etməyək. Mən tərcih etmirəm. Aydındır. Bu dəfələrlə həm əməliyyətə girib çıxmaq deməkdir, bir stres deməkdir. Uşaq üçün stresdir, hər əməliyyat travmadır. Yəni, kolay bir şey deyil. Heç kim bunu kefindən gedib eləkdirməz. Əgər ki, kapsul zədələndiyi zaman lensi ya bəbəkdən asmaq zorundayıq və yaxud da transskleral tikmək zorundayıq. Bunlar hamısı travmatik cərrahilərdir. Yəni, mümkün olduğu qədər mən tərcih edirəm ki, uşaq eynək taxsın, daha sonra eynək siz olsun. Yaxşı, əməliyyatdan sonra hansı bir ağırlaşmanın olması ehtimalı varmı? Gözdə bir narahatlıq, bir problem? Katarakt cərrahisi istənilən yaşda, əgər ki, uğurlu keçibsə, ağırlaşma olmayıbsa, bədəli bir sağalma dövründən sonra pasiyentlər adətən özlərini rahat hiss edirlər. Narahatçılıq yaşayan pasiyentlər adətən olur o qruplar, hansı ki, onların başqa xəstəlikləri var. Deyəlim ki, qlakoması var, yəni göz daxili təzyiqi çoxdur. Əgər ki, katarakt cərrahisini qlakoma cərrahisi ilə kombinə etməmişiksə, o zaman yenidə damcılarını istifadə etməyə davam etməlidir. İstifadə etməsə, göz daxili təzyiqi artacaq. Və yaxud da gözün daxilində xüsusi iltihabi xəstəliklər qrupu var, üviyyətlər dediyimiz. Bu xəstəliklər cərrahidən sonra daha çox alovlanmağa meyil edilər. Çox ciddi nəzarətdə saxlamaq zorunda qalır onları, başqa fəsadlar yaranmasın deyə. Bəzi əməl olunması gərəkən şeylər var. Yəni, xəstəliyi yox, əslində xəstəni müalicə edirik. Bu, hər kəs üçün individualdır. Mən heç bir əməliyyatımda görməmişəm. Yəni, burada ümumi cümlələr səsləndirmək doğru deyil. Yəni, mənim heç bir pasiyentim digər o birini oxşamayıb. Bu sual bəlkə də sizə ilk dəfə verəcəklər, amma qəribə gəldi deyə soruşurum, gülə də bilərsiniz suala. Yəni, o linzanı ora qoyanda onun təs ya da düz düşmək ehtimalı varmı ya da bu da problem yaradırmı? Bəli, var. O da olur, eləmi? Şimdi, lensin, gözümüzün içərisində implant etdiyimiz lensin bir quruluşu var. Bu, lensin optik hissəsidir. Bir də lensin haptik hissələri var. Bunlar lensi bəqin içərisində fiksasiya etmək üçündür. Tərs olduğu zaman, əvvət, tərs olur. Problem olurmu? Yaşayırmı xəstə? Problem belədir. Lensin bu hissəsi görmə odaqlı hesablanır. Onun tərs olur. Tərs olduğu zaman istədiyimiz refraksiyanı ala bilmirik. İkinci, lens deyəlim ki, enjektördən gözün içərisində tərs açıldı. Belə hadisələr ola bilir. Onu çeviririk gözün içərisində. Amma tərs açılsa və lens tərs olsa, bu cərraha implantı etməyə çətinlik yaradır. Çünki biz lensi gözün içərisində saat əqrəb istiqamətində çeviririk, implantasiya edirik. İşiniz çətinləşir. Orada bir maraqlı məqam var. Nəsə deyirdi? Orada bir maraqlı məqam var. Deyək ki, əgər xəstənin gözündə o tərs düşübsə, onu siz əməliyyat sırasında özünüz izləyə bilirsiniz. Yəni, bu belə olmur ki, xəstənin gözü açılır, ədə tərs oldu, təzdən gedir içəldə. Lens bir enjektördən çıxır gözümüzün içərisindən, bir şpriz kimi düşün onu, bir ucu var. Biz onu sıxırıq, lens burada hərəkət edir və gözün içərisindən girərək açılır. Qatlanmış olur, yumuşaq lenslərdən bəhs ediriksə, sərt lenslər də var. Biraz daha əskimiş modellərdir, belə deyək. Bu, açılır. Açıldığı zaman biz onu görürük zətən. Və əgər ki, bizim istədiyimiz istiqamətdə deyilsə, alətləri istifadə edirik, onu çeviririk və düz şəkildə bəqin içərisində implant edirik. Yaxşı, bayaq mən dediyim firma məsələsi var idi, yəni istehsal məsələsi, istehsal fərqi. Deyək ki, məsələn, iki fərqli firmanın multifokal, nə bilim, ya da trifokal lensini Aftalma o kimdə lensini... Yaxında olacaqsınız, belə gəsin. Həmin o linzalar arasında siz seçimi necə edirsiniz? Hansı bahalısı o yaxşıdır mı prinsipi, yoxsa? Bahalıdan ziyadə keyfiyyət məsələsi var. Həqiqətən, yəni, baha qiymət keyfiyyət mi deməkdir, doktor? Müasir dünyada əlbəttə ki, yox. İndi yox. Baha demək, keyfiyyət demək deyil. Onda biz yazıqlar neyniyək? Təəssüf ki. Hansı lensin optik özəlliyinin yaxşı olduğunu avtomolog bilir zətən və yaxud da çox istifadə etdiyi üçün artıq bilir. Aydındır, təcrübəsiz sözünü deyir. Yəni, çox ucuz lenslər var, hani belə deyək, adı familiyası bəlli olmayan.
Aidə familiyası bəlli olmayan nəslərlə özünə hörmət edən cərrahlar işləmirlər zaten. Onu pasiyent nə vaxt hiss edir ki, bu yaxşı lensdir ya da pis lensdir? Pasiyent onu hiss eləmir. Onda elə hamısından yerləşir. Problem nə zaman ortaya çıxmağa başlayır? Bəzi lenslər var, hansı ki onların səthlərində xüsusi bir kaplama yoxdur. Və onlar göz daxili sıvı ilə kontakta keçdikləri zaman bulanmağa başlayırlar. Və bir müddətdən sonra. Amma məntiq etibarilə bu olmalı da elə, əgər lensa sünnidirsə, bu bulanmalı deyil. Yəni ki, ikinci hər hansı bir cərrahi keçirilməyibsə, o lensə toxunulmayıbsa, onun kaplamasına zərər verəcək hər hansı bir şey olubsa, bulanmalı deyil. Bəli. Bulana bilən lenslər isə hidrofilik lenslərdir. Suyu sevən lenslər dediyimiz lenslər var. Artıq lenslərin materialları fərqlidir. Suyu çəkir və bulanır. Hidrofilik lenslər bulana bilirlər. Bunu pasiyentə deyirsiniz. Evet. Və artıq var hidrofobik lenslər, suyu sevməyən lenslər. Biraz daha sərtdirlər quruluşlarına görə, biraz daha gec açılır gözün içərisində. Lakin su ilə heç bir şəkildə kontakta girmədiyi üçün, suyu özünü hopdurmadığı üçün öz şəffaflığına dəyişiklik vermir və fiyatları daha bahadır. Hansı qrup olur olsun, istər monofokal, istər multifokal, istər trifokal, hidrofobik lens, hidrofilik lensdən daha bahadır. Və pasiyent öz xəstəliklərini və öz maddi imkanı nəzərə alaraq, ki biz bunları izah edirik, hansı sorunlarla qarşılaşa bilərlər, bunların arasında seçim etmək haqqına sahibdir. Və yaxud da onun həyat şəraitini nəzərə alaraq, hani, biz onlara kömək edirik. Hani, sizin üçün bu daha yaxşıdır, bu daha yaxşıdır. Hətta lenslərin rənglərinə görə bir-birlərindən fərqi var. Rəng? Bəli, göz daxilində implant etdiyimiz lenslər iki rəngdədir. Mavi və yaxud da şəffaf deyə bilərik, ağ və sarı rəngdə olanlar. Bunu necə müəyyənləşdirirsiniz ki, kiməsə sarı, kiməsə mavi olmalıdır? Biz səhv etmirsiniz, sarı lens idi və üzərində diaqonalları olan multifokal lenslər. Onun fərqi nədir? Rəngin fərqi nədir? Sarı lenslər, bunlara xromatik lenslər deyirik, biraz daha doğal görüntü yaradır. Necə görməliyiksə elə görürük, elə mi? Maalesef ki, heç bir süni lens öz təbii lensimizlə müqayisə oluna bilməz. Lensimizin doğma olan. O yüzden de pasiyentin eğer gözləmə imkanı varsa, ben gözləməyi tercih edirim. İstənilən halda. Sarı lenslərin bir de filtrələr var. Digər lenslərin, yəni sarı olmayan lenslərin günəşdən qorxma, qamaşma hissi vermə özelliği var. Sarı lenslərdə bu yoxdur. Bu tür pasiyentlər günəş eyniyə taxmadıqları zaman özlərini konforlu hiss edirlər. Aydındır. Ancaq yəni hələ bu üstünlüklər də var. Amma yaxşı bəs normal havada onların ətrafı görməsi tükləşirmi? Görməsi normaldır. Normaldır. Deməli rəngində fərq var, növündə fərq var. Materialların yaxına, uzağa, yoxsa mərkəzi suyu görəcəm. Suyu sevməsi ya da sevməməsində fərq var. Və yaxud da hazır olmaq. Çox bunları pasiyentlərinizi izah edirsinizmi? Bəli. Mən izah edirəm. Əməliyyata gedəcəyim hər bir pasiyent üçün bunu izah edirəm. Sonda cavab bilsə nə olur? Baxın, doktor hansı məsləhətçi ondan. Bəli. Yəni, adətən belə olmalıdır, məntiq etibarilə. Və bu, hər pasiyent üçün dəyişir. Həqiqətən də, burada pasiyentimizi tanımaq bizim üçün çox əhəmiyyətlidir. Bu yüzden mən onlara zaman keçirməyi sevirəm. Uzun izahat məni onları tanımağa imkan verir. Mən məsələn, eynəkdən azad olmaq üçün hər üç diapazonu götürərdim. Yəni, hər yeri rahat görüm. Eynək istifadə eləməyim, deyə seçərdim. Bu, biraz daha lüksdür, belə deyək. Çünki bu lenslərin fiyatı bahadır. Pasiyent ameliyyatın ücrətini ödəməklə yanaşı, eyni zamanda lensin ücrətini ödəməlidir. Təbii, bu artıq iki qat bir şeydir. Bəli. Bu lüksü özünə icazə verən pasiyentlər bunu zaten qəbul edirlər. Amma bu bir perfect göz istəyir. Yəni, gözün dibi mükəmməl olmalıdır. Hani mən bu pasiyentə bu multifokal lensi qoyuramsa, pasiyentə mən uzaq və yaxın görməni verə bilmə imkanım onun gözünün dibini görmə qabiliyyətindən də asılıdır. Yəni, gözün... göz dibində bir problem varsa, bu lensanı niyə qoyum? Yəni, dəyməz. Aydın. Yaxşı. Adətən, bir neçə funksiyanı özündə birləşdirən bütün cihazlar, bütün məhsullar, belə deyək də, hər hansı bir çatışma cəhəti olur. Hə. Adətən. Yəni, bir neçə funksiyanı yerinə yetirirsə, ya birisini yalandan yerinə yetirir, mütləqə bir sorunu var. Bu üçlü funksiyanı özündə cəmləşdirən linzaların mənfi xüsusiyyəti var mı? Var. Bu multifokal və trifokallarla ki danışdığa. Bu multifokal lenslər daha ilk nəsildir. Deməli, trifokallara görə. Hayır. Trifokallara görə öncə yaranmış modellərdir. Daha çox diafraqma var. Pasiyentlər daha çox ışıq yayılmasından şikayət eləyir. Pasiyentin uzaq görməsindən bir balaca uğurluyur.
Yaxın görməsindən də bir balaca olmuş. Buradan dediyi, üçüncünü arxa planadır. Yəni buradan görürəm, amma buradan görmürəm. Hani uzağı da görürəm, hani 100% olmasa 90% görürəm. Hə. Bəzən multifokal lenslərdə hətta bəzi pasiyentlərin ışıq halo şikayətləri çox olur. Yəni ışıqların hamısının ətrafında o dairəvi halqaları görürəm. O lensin içərisində olan halqalar bəli, ki var. Bəli, bəli. Üzərində gördüyümüz, əgər xatırlayırsansa, yəni bu halqalar ki var, bunların hamısını görür. Aa, işığa baxdığı zaman. Bunların hamısından ışıq keçərkən sızma verir və bu pasiyent narahat edir. Buna görə də bayaqki şəkil çəkərkən kimin gözün dibi qırmızı görsən, kiminki görsənmir məsələsidir. Pasiyentin bəbəyin ölçüsü nə qədərdir? Maraqlıdır. Baxın, istərindən mövzuda həmin prinsip işləyir. Əgər bir cihaz alırsansa, onun bir işi peşəkar yerinə yetirməsini gözləməlisən ondan. O üç dənə işi yerinə yetirirsə, normal işləməyəcək. Yəni burada da prinsipdə və pasiyentə uyğun deyilsə. Elə isə doktor, məsələn sizin prizmanızdan ən məsləhətlisi hansıdır? Əgər göz dibini nəzərə almırıqsa. Burada pasiyentin dediyim kimi bəbəyinin ölçüsü normalda. Aha. Əgər pasiyent normalda bəbəyi hafif gendirsə. Biz ona multifokal lens implant etdiyimiz zaman onlar məmnun olmurlar. Aydın, deməli o birisləri seçməlidirlər. Onlara monofokal otomatikman. Doktor... Və yaxud da trifokal. Trifokallarla multifokallar arasındakı fərq nədir? Hani belə bir terim artıq yayılıb. Gəlin belə eləyək də. Tez bir zamanda. Növbəti verilişlərdə bizim qonağımız olun və bunu onda deyin. Zəhmət olmasın. İndi vaxtımız yekunlaşır deyilər. Həqiqətən zaman necə getdi bilmək. Doktor, təşəkkür edirik. Bizdən sonra gələn verilişlərin aparıcılarının da bayramında onlara da bir imkan verək ki, onlar da efirdə olsunlar. Hamı təbrik edirəm bu arada. Minnətdaram sizə. Təşəkkürlər. Bizə hər zaman yekunlaşır. Özünüzə yaxşı baxın. Gözlərimizə isə diqqət xüsusi olmalıdır. Sağ olun. Hələlik. Təşəkkür, doktor.